Tarix boyu vətənimiz adı uzun illər yadda qalan şəxsiyyətlər yetişdirib. Dünyadan köçmələrinə baxmayaraq, xalqımız adları tarixə qızıl hərflərlə yazılan insanları müntəzəm olaraq yad edir. Yaxın günlərdə, daha dəqiq desək, dekabr ayının 17-sində Ağdaş rayonunda belə şəxsiyyətlərdən biri, görkəmli xanəndə Ramiz Hacıyevin 80 illik yubileyinə həsr olunan yaradcılıq gecəsi keçirildi. Gecəyə toplaşan xanəndənin ailə üzvləri və qohumları, eləcə də görkəmli dövlət və incəsənət xadimləri, o cümlədən millət vəkili Çingiz Vəliyev, Ağdaş Regional Mədəniyyət və Turizm Şöbəsinin müdürü Tahir Əliyev, İncəsənət xadimi, Azərbaycan Respublikasının xalq artisti Vamiq Məmmədəliyev və digər qonaqlar dahi sənətkarın həyat və yaradıcılığından doyunca danışdılar. Ağdaş Musiqi Məktəbinin xalq çalğı alətləri ansamblının və musiqi məktəbinin müəllimlərinin bununla bərabər Ramiz Hacıyevin qardaşı Minnət Hacıyevin ifası gecəyə daha da maraq qatdı. Məlumat üçün qeyd edək ki, 25 ildən artıq Azərbaycan Dövlət Filarmoniyasında solist, eləcə də Mədəni Maarif Texnikumunda kamança müəllimi olaraq fəaliyyət göstərən Azərbaycan muğamları və xalq mahnılarının ustad ifaçısı Ramiz Hacıyev ömrünün son illərini Azərbaycan Milli Konservatoriyasında xanəndələr yetişdirməyə sərf edib. Yaradıcılıq gecəsi, musiqi alətlərinin ifası, eləcə də tədbir iştirakçılarının xoş xatirələrindən sonra Respublikanın xalq artisti, kamança ifaçısı Munis Şərifovun rəhbərliyi etdiyi qədim musiqi alətləri ansamblının çıxışı ilə yekunlaşdı. Deyip gülüp danışır kalbimiz mühabbetle. Karahlı